Prezident İlham Əliyev Bakı şəhərinin Yasamal rayonu ərazisində avtomobil yollarının əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsəd ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 350 min manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə Şabran rayonunun 4000 nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Gəndob, Xaçmaz, Yalama Rusiya Federasiyası ilə dövlət sərhədi, Ağalıq, Daşlıyataq, Günəşli avtomobil yolunun əsaslı təmirinə ilkin olaraq 1 milyon manat ayrılıb. Yeni ildən dərhal sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalana bilər. Bu barədə Rusiyanın Kommersant nəşri yazır. Nəşrin adını açıqlamadığı mənbələrdən əldə etdiyi məlumata görə məhz MDB-nin Sankt-Peterburq sammitində tərəflər sülh müqaviləsini imzalamağa və 30 illik münaqişəyə son qoymağa daha da yaxınlaşıblar. Əvvəlki illərin məzunları üçün qəbul imtahanlarının vaxtı açıqlanıb. Gələn il aprelin 14-də əvvəlki illərin məzunları üçün 1, 2, 3 və 4-cü qruplar üzrə qəbul imtahanının birinci mərhələsi, 5-ci ixtisas qrupu üzrə ali məktəblərə və 11 illik bazadan kolleclərə qəbul imtahanı, ali təhsil müəssisələrinin müsabiqəsində fərqli dil və ya fərqli bölmə üzrə iştirak etmək istəyən 11-ci sinif şagirdləri üçün əlavə imtahan, eksternant qaydasında buraxılış imtahanı keçiriləcək. Mayın 5-də isə əvvəlki illərin məzunları üçün 9 illik bazada kolleclərə qəbul, kolleclərə müsabiqəsində fərqli dil və ya fərqli bölmə üzrə iştirak etmək istəyən 9-cu sinif şagirdləri üçün əlavə imtahan eksternant qaydasında buraxılış imtahanı olacaq. Digər imtahanların qrafiki yanvarda elan olunacaq. Türkiyənin İraqın şimalında PKK terrorçularına qarşı əməliyyatları davam edir. Metina, Qara, Hakurk və Asos bölgələrində 16 hədəf hava zərbələri ilə məhv edilib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumatı yayıb. Çox sayda terrorçunun zərərsizləşdirildiyi açıqlanıb. Polşanın baş naziri Donald Tusk dövlət telekanalının rəhbərlərindən 2023-cü ildə aldıqları yüksək maaşları büdcəyə qaytarmağı tələb edib. Tusk bu barədə özünün media hesabında yazır. Polşa televiziyasının bəzi rəhbər işçilərinin 2023-cü ildə 382 min dollar maaş aldıqları iddia olunur. Qeyd eləyək ki, dekabrın 27-sində Polşanın Mədəniyyət və Milli İrs Naziri Bartolomey Senkeviç Dövlət Televiziya Kanalı, Radio Stansiyası və İnformasiya Agentliyinin ləğv olunduğunu elan edib. 2021-ci ildən öz avtomobili üzərində çalışan Çinin smartfon istehsalçısı Xiaomi Pekində ilk elektromobil modelini təqdim edib. Xiaomi kompaniyası SU7 modelini 2025-ci ildə satışa çıxarmağı planlaşdırır. Kompaniyanın rəhbəri Lei Jun'un sözlərinə görə onların məqsədi 15-20 il ərzində dünyanın ən yaxşı 5 avtomobil istehsalçısından biri olmaqdır. Xiaomi bu məqsədlə Porsche və Tesla ilə müqayisə ediləcək avtomobil hazırlamaq niyyətindədir. 2010-cu ildə yaradılan kompaniya texniki cəhətdən yüksək keyfiyyətli cihazları nisbətən sərfəli qiymətlərlə satmaq strategiyası ilə hərəkət edir. Yaponiya mübahisəli Takasima adaları yaxınlığında hərbi təlimlər keçirdiyinə görə Cənubi Koreyaya etiraz notası göndərib. Məlumata görə, Cənubi Koreyanın Yaponiyadakı səfirliyinin nümayəndəsinə bu cür hərəkətlərin tamamilə yol verilməz və son dərəcə təəssüf doğurduğu bildirilib. Qeyd eləyək ki, Takasima ümumi sahəsi 0,188 kvadrat kilometr olan kiçik adalar qrupudur. Adalar Koreya yarımadasının şərqində yerləşir. Bu yaşayış olmayan qayalıq ərazilər 1945-ci ildən beynəlxalq mübahisə obyektinə çevrilib. Hazırda adalara Cənubi Koreya silahlı qüvvələri nəzarət edir. Və sonda hava haqqında. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-7 dərəcə isti, gündüz 12-17 dərəcə isti olacaq. Bölgələrdə havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi rayonlarda arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyədək isti, gündüz 12-17 dərəcə isti olacaq.